Salam əziz şagirdlər və valideynlər, hər birinizi xoş gördüm. Bu gün Çinar yayımlarının 2-ci siniflər üçün hazırladığı, noyabr ayına olan aylıq smaqtestinin suallarını həll edəcəyik. Ümumi 60 sualdır. İlk suallarımız Azərbaycan dilindəndir. Gəlin başlayıq cavablandırmağa. Sual işarəsinin yerinə uyğun gələn ümumi məna bildirən söz hansıdır? Qərənfil, lalə, zəmbək yazılıb. Hər biri nədir bunların? Güldürsə Deməli D variantını seçirik. Hansı cümlədə sətirdən sətirə keçirilməsi mümkün olmayan sözlərin sayı daha çoxdur? Biz sözün keçirə bilmərik sətirdən sətirə. Əsgərlərə keçirə bilərik, məktuba da keçə bilərik, yazdığı da keçə bilərik. Deməli burada bir sözdür. Azad bizi gözləyir. Burada azad sözün keçirə bilmərik. Bizi sözün keçirərik, gözləyir sözünü də keçirə bilərik. Arif mənim dediklərimi əməl etdi. Arif ri keçitməy olmaz. Mənim olur dediklərimə olur. Ə mən bunu da olmur. Etdi isə olur. Deməli burada 2 dənə oldu. Vacib işi sona saxlama. Burada işi olmur. Deməli C variantında 2 dənə sözdür, digərlərində 1 dənə sözdür. Verilmiş sözlərdən neçəsi doğru yazılmamışdı? Nəqarət negerat nə olmalı idi. Bu səhv yazılıb. Təbaşir, təbaşir düzgündür. Həyəcan da düzgündür, düzgündür, qəhrəman olmalı idi. Deməli 2 dənə söz B variantını seçirik. Aha, qanın təbidir, qalın saitlərdən ibarətdir, səhv yazılmış sözdür, verilmiş xüsusiyyətlərin hər üçünə uyğun gələn söz hansıdır? Şaftalı A hə qanına tabedir, qalın saitlərdir. Qalın saitlərdən ibarətdir. Bəli, dedik, həm də səhv yazılıb. Bəli, t olmalı idi burada. Deməli, elə düzgün cavab A variantında. Ömürdə incə saitlərdir. Şagirddə incə sait var, müəllimdə də incə saitlərdir. Onlar olmaz. Hansı uyğunluq doğrudur? İncə dodaqlanan saitli sözlər, qalın dodaqlanan saitli sözlər. Deməli, sözlərimiz odundu. Yazaq. Ütü tülkü digəri isə burun incə dodaqlanan səslə sözlər deməli b-dəki sözlü ütü və c-dəki yəni tülkü qalın dodaqlanan səslə sözlər odun yəni a-dakı və d-dəki burun deməli 1-ə b c 2-yə a d o da c variantındadır Hansı sözlər birbiri ilə əks mənalıdır uzun, böyük, balaca, yekə. Böyük və balaca sözlər bir-birinə əks mənalıdır. 2 və 3 o da D variantındadır. Verilmiş izah hansı sözə aiddir? Çimərlikdə uzanmaq üçün istifadə olunur. Şezlong, badminton, raketka, yelpik. Ümid edirəm ki, 2-ci sinif şagirdləri şezlong sözünün mənasını bilirlər. Keçdik 8-ci suala. Ahə na no, əsasən hansı söz mantiqi ardıcıllığı tamamlayır göyərçin hilegər qurbağa deməli birinci söz incə saitlərin ahəngi gözlənib ikinci sözdə də incə saitdir sözdə üçüncü sözdə isə qalın saitli sözlərin ahəngi var və a variantını seçərik örhörmücək sözü çünki incə saitlərdir burada isə ə incə də var, qalın da var, burada da qalın da var, incə də var. Burada da qalın var, var, burada da qalın var, incə də var. Yəni ki belə başa düşdük ki, ahəng qanuna tabe olan sözlərdir. Biz də ona görə ancaq A variantı ahəng qanuna tabedir. Ona görə A variantını seçirik. Şəklinə uyğun gələn əlamət bildirən sözlər hansıdır? Yumruq, qırmızı, bəli, elə budur. Həm yumruqdur, həm qırmızıdır. Dadlı, acı olmaz alma, qısa olmaz, sarı deyil, şirindir, amma qara deyil. Şəkil adı bildirən sözlər üçün ortaq fikir hansıdır? Hər iki söz qalın saitlərdən ibarətdir. Deməli, soyuducu bu isə tostorandır. Bəli, hər ikisində qalın saitlər var, ancaq elə A variantı seçəcəyik. Hər iki söz incə saitlərdən ibarətə xeyr dedik ki, qalından ibarətdir. Hər iki söz saitlə başlayır. Xeyr, soyuducu samitdir, tostoran da samitdir. Hər iki söz yalnız dodaqlanan saitlərdən ibarətdir? Xeyr. Tostoranda A dodaqlanmır. Bu da uğurum deyil. Keçdik oxuyub anlamaya. Koala kenguru kimi kisəli heyvandır. Vətəni Avstraliyadır. Koalalar efkalip meşələrində yaşayır və bu ağacın yarpaqları ilə qidalanır. Bədən quruluşu çox möhkəmdir. Mətnə ən uyğun gələn başlıq hansıdır? Efkalip meşələri koalanın qidasıdır, koalalar, kengurular. Burada koalalar haqqında oxuduqsa, deməli elə həlalara uyğunlub. Məktəbdə sınaq keçiriləcəkdi. Akif riyaziyyatı yaxşı bilmirdi. Sinif yoldaşı Orxandan xahiş etdi ki, ona bəzi mövzuları izah etsin. Orxan Akifə kömək etmədi. Akif sınaqdan yaxşı nəticə əldə etmədi. Müəllim onu danladı. Orxan isə ona kömək etmədiyi üçün çox məyus oldu. Mətndə fərləndirilmiş ifadənin mənası nədir? Məyus oldu fərqləndirilib üzlü məktib. Bəli, C variantını seçirik. İpək qurdunun vətəni Çindir. Əvvəllər ipək qurdu özü qidalanırmış, indi isə insanlar tərəfindən bəslənilir. İpək qurdu tut yarpaqları ilə qidalanır. 2 ay ömür sürən ipək qurdunun baramasından sap alınır. Mətndə hansı sualın cavabı yoxdur? İpək qurdunun baramasından nə qədər sap əldə olunur? Bəli, biz bilmirik. Bilmədik bu mətindəki nə qədə sapəldə olur. Elə budur. A variantı. İpək qurdunun ömrü nə qədədir? 2 ay ömür sürən deyir. İpək qurdunun vətəni haradır? Çindidir. İpək qurdunun qidasını nə təşkil edir? Tut yarpaqları. Deməli, elə A variantındakının cavabı yoxdur. Davam edirik. Şəkildə nə təsvir olunmuşdu? Heyvanları sevən uşaq, xeyr, bitkilərə zərər verən uşaq. Bəli be variantını seçirik. Görürük ki, ağacın budağınqırıb. Təbiəti çirkləndirən uşaq yox, heyvan alancidan uşaq yox. Mən həyətdə dostumla oynayırdım. Biz çox açdıq. Evə gedib anamdan bizə yemək verməsini xahiş etdik. Anam bizim üçün gözəl bir süfrə açdı. Dostum və mən anamın dadlı yeməklərindən yedik və Mətnini necə tamamlamaq olar? Anamdan küsdük, küsmərik. Niyə küsürük? Anama təşəkkür etdik. Bəli, bu olar. Anamdan qorxduq, anamdan üzr istədik. Bunlar uyğun deyil, təbii ki. 16, 20-ci suallar mətnlə bağlıdır. Balaca dovşan meşədə yaşayırdı. O kirpi ilə dost idi. Bir gün o yemaq axtarmaq üçün meşədə gəzməyə başladı. Biz meşədən odun topladıq. Dovşan gəzə-gəzə getib bir uzaq bir yerə çatdı. Bu vaxt bir ilan gezincə dovşanı sancmaq üçün ona yaxınlaşdı. Təsadüfən oradan keçən kirpi bunu gördü. O tez ilana yaxınlaşıb tikanlarını ona batırdı və dostunu xilas etdi. Mətna uyğun gəlməyən cümlə hansıdır? Baxın, burada biz belə bir cümlə oxuduq ki, biz meşədən odun topladıq. Bu mətninə uyğun deyil. Burada dovşanla kirpindən söhbət gedirdi. Deməli 3 nömrəli cümlə, yəni C variantı. Mətnin son cümləsi hansı olar? Dovşan Ilana təşəkkür etdi, Ilana təşəkkür etməz, Ilana onu yemək istirdi. Dovşan kirpiyə təşəkkür etdi. Bəli, kirpi onu xilas etdi. Deməli, kirpiyə təşəkkür edir. Dovşan kirpidən incidi, inciməz. İlan dovşanın sancdığı xeyir. Sanca bilmədi. Mətna uyğun gələn atalar sözü hansıdır? Zaman keçər, söz qalar. Tək əldən səs çıxmaz. Qorxaq hər şeyi dörd görər. Dost dar gündə tanılar. Bəli, burda dostları gördük. Dostun dar gündə tanınmasın gördük. Mətnə əsasən hansı fikir doğru deyil? İlan kirpi ilə dost idi. Xeyr. Elə səhv olan budur. Kirpi ilə dost deyil. Dovşanla ilə dostdur. Kirpi dovşanı xilas etdi, düzdür. İlan dovşanı sanca bilmədi, düzdür. Dovşan yamaq darmalığı getmişdi, bu da düzdür. Mətnində hansı obraz iştirak etmir? Dovşan iştirak edir baş qəhrəmandır. Kirpi də həmçinin, ilan da iştirak edir, amma sincap yoxdur. C variantını seçirik. Keçir riyaziyata modeldə verilmiş ədəd neçədir? 2 onluğumuz var. Təklikləri sayaq: 2, 4, 6, 7, yəni 27. B variantı. Hansı variantda kubların sayı düzgün müqayisə olunub? Deməli 3 onluq, 2, 4, 6 təklik, 5 onluq, 3 təklik. 36-dan 53-ü müqayisə etməli. 36 53-dən kiçikdir. Deməli B variantını seçəcəyik. Hansı müqayisə səhvdir? 6 onluq, 4 təklik 4 təkliyi, yəni 64-dür bu. Böyükdür 2 təkli 71. 2 təkli yəni birinci təkli deyirsə, birinci onluğu yazarıq bilirik ki, yəni 72-dir bu, 27 deyil. Və ilə səf olan budur, 64-dən 72-dən böyük deyil, kiçikdir. Təklik, 1 təkli 4 onluq 1-dir, 1 təkli bir təklikimiz birdir. Altı təkli 8 olmuş. Yəni yerləri qarışdırıb sadəcə diqqət etmək lazımdır. 40 41 86-dan kiçikdir. 3 olluq 7 təkli. 37 3 olluq 5 təkli. Yəni 35 37 böyükdür, düzdür. 9 10 olluq 8 təkli, yəni 98. 8 təkli 9 olluq, yəni 98 bərabərdir. Bəli. Fikrimdə tutduğum ədəd 42-dən böyük, 56-dan kiçik, rəqəmlərin cəmi 11 olan iki rəqəmli ədəddir. Fikrimdə tutduğum ədəd neçədir? 42-dən böyükdürsəm, bu 56-dan kiçikdirsəm, burada baxırıq ki, 56-dır. Bərabər də 56-ya bu olmaz. Burada isə böyükdür, onluğu 5-dən çoxdur da 6, 7 harda isə 70 neçədirsə bu heç olmaz. 56-dan kiçik olmalıdır. Burada Demə 5 onluq iki təklikdir. 48-dən, 42-dən böyük, 56-dan kiçikdir, amma rəqəmlərinin cəmi 11 deyil. 5 ilə 7-nin cəmi 7-dir. Bura baxırıq. 4 onluq, 5 6 7, 47. 47, 42-dən böyükdür, 56-dan da kiçikdir. Həmçinin rəqəmlərinin cəmi, toplayanda nə çəkir? 11 verir. Deməli D variantıdır, düzgün cavab lüfətəki ədədləri azalan sıra ilə düzsək 29 neçəncə ədəd olar? Azalan deyirsə böyükdən kiçiyə doğru yazarıq. Ən böyüyü 77-dir. Bu 1. Sonra 65 2. Sonra 48-i yazarıq 3. Sonra 36-nı yazarıq 4. Sonra 29-u yazarıq. Deməli 5-ci yazarıq. Buna görə də C variantını seçirik. Leylanın sualının həlli hansı variantda verilib? 3 onluq, 2 təklik, yəni 32 ilə 5 təkliyin, yəni 5-in cəmi neçədir? O da 37-dir. Yəni A variantıdır. 2 qələm qabında cəmi neçə qələm var? Birində 30-dur, birində 42-dir. Toplayaraq taparıq ki, 72, B variantı. Boş xanaya hansı ədəd yazılsa müqayisə doğru olmaz? 4 4 44 deməli 44-dən böyük olmalıdır. 2 4 6 6 onluq 5 tək 65-dən kiçik olmalıdır. 25 də variantda 20 yox 25 deyil. Mən də çaşdım. 5 onluq 2 təklikdə 52. 52-ni yazmaq olar. 52 44-dən böyük, 65-dən hmm, kiçikdim. Yazmaq olar. 8 onluq 1 təklik 81 65-dən kiçik deyil. Bunu yaza bilmərik. 5 təklik 4 onluq, yəni 45, 44-dən böyük, 65-dən də kiçikdir. Bunu da yazmaq olar. 6 onluq 4 təklik, yəni 64, 64 də 44-dən böyük, 65-dən kiçikdir. Bunu da yazmaq olar. Ay tac muncuqlardan 19 qol bağdı düzətdi, onlardan ikisini Leman'a, dördünü isə Gülərə hədiyyə etdi. Ay tacın neçə qolbağı qaldı? Deməli 19-dan əvvəlcə verdiklərini toplayaq. 2-sini lama verib 4-ün gülərə verib 2 ilə 4 6. 19 golbağı vardı. 19-dan da 6-nı çıxıb tapırıq ki 13 golbağı qaldı. E, hansı ədəd boş xanaların heç birinə uyğun gəlmir? Azalan, çıxılan, fərq cədvəli, çıxmaya aiddir. 25-dən 4-ə çox fərqi tapacaq 21. Burda isə çıxılanı tapmalıyıq. 65-dən 5 çıxsaq 60 31-in dəstə 8 gəlib. Burdakı ədədi taparıq. 39. Deməli 21-i yazdıq, 5-i də yazdıq, 39-la yazdıq. 29-u yazmadıq. İndi D variantını seçirik. Keçdik həyat bilgesinə. Ailədə insanları bir-birinə hansı hisslər bağlayır? Sevgi, bəli. Nifrət, xeyr. Qayğı, bəli. Qəzəb, xeyr. 1 və 2 o da A variantındadır. Kimləri kollektiv adlandırırlar? Birlikdə yaşayan və bir-birinə doğma olan insanları ailə adlandırırlar, kollektiv yox. Ümumi maraqları olan, birlikdə oxuyan, birlikdə çalışan insanları bəzi kollektiv adlandırırlar. Eyni nəqliyyatdan istifadə edən insanları, xeyr, eyni zalda əyləşən, eyni filmi izləyən insanları da xeyr. Qədim zamanlarda insanlar vaxtı ölçmək üçün nədən istifadə edirdilər? Elektron saat, xeyr, qədimdə yox idi, zəngli saat da yox idi. Günəş saatı, bəli, desgün cavab budur, rejimli saatda yox. Aşağıdakılardan hansı yerüstü nəqliyyatdır? A variantında su nəqliyyatıdır, bu deyil. İkinci şəkildə qatar görük. Qatar e, yeraltı nəqliyyatdır, həm də həmçinin yerüstü də nəqliyyat növüdür. Çünki yəni sürət qatarları var yerin üstü ilə hərəkət edən, amma yəqin ki, burada metrodakı qatarlar nəzərdə tutulur, yəni yeraltı qatar. Ona görə bunu seçməyəcək. Təyyarə hava nəqliyatına aidddir və avtobus isə yerüstü nəqliyyatı. Ona görə D variantını seçəcəyik. Nəqliyyatdan istifadə zamanı hansı qaydalara əməl etməliyik? Avtobusun ön qapısından minmək? Bəli. Düzgüncə bu aha variantlar variantı axırda seçəcəyik. Avtobusdan düşdükdən sonra qarşısından keçməmək? Bəli. Liftin düymələri ilə oynamaq yox, eskaltorda qaçmaq Yox. Deməli 1 və 2 o da A variantındadır. Gün rejimi nə üçün lazımdır? Çox yatmaq üçün, vaxtdan səmərəli istifadə etmək üçün, bəli, P variantıdır. Vaxtı dəqiq ölçmək üçün, dərsə gecikmək üçün yox. Hansı şəkildə nəqliyyatdan istifadə zamanı qaydalara əməl olunmuşdur? 1-ci şəklə baxaq. Bəli, burada qaydalara əməl olunubdur. B-də nə var? B-də baxın, qapıdan çölə baxır, yəni çöləçi yarısı çöld, bədəninin yarısı Çöldə də belə durmaq olmaz təbii ki. Burda da sürücü yəqin qışqırır, belə də olmaz. Burda isə qaçıllar olmaz avtobusda və yaxudsa nəqliyyat vasitəsindən qaçmaq. Və hansı nəqliyyat? Hansı hava nəqliyyatının ilk nümunəsidir? Hava şahır bilirik ki, D variantını seçirik. Hansı fikir doğrudur? Fərd dedikdə bir insan nəzərdə tutulur. Bəli elə, bu doğrudur. Şagirdlərdən ibarət sinifə kollektiv adlandırmaq olmaz. Xeyr olar. Kollektivdə vacib olanlar ünsiyyətsizlik və özbaşınalıqdır. Xeyr, təbii ki. İnsanlar birgə işləmə məşğul olmamaq üçün kollektiv yaradırlar. Xeyr, bu da səhvdir. Hansı ailə münasibətinə aid deyil? Mehribanlıq aiddir, qayğıkeçlik aiddir, laqeydlik, biqanə olmaq aid deyil. Yardımsevərlik də aiddir. Keçdik ingilis dilinə match uyğunlaşdırın. Mom, grandma, sisdə. Ana budur, bacı burdadır, bu da nənədir. Bu şəkildə olacaq oxlarımız. Baxaq, o da C variantındadır. Complex sentence cümləni tamamlayın. This may bu mənim babamdı deyərik grandpa. B variantı. Choose a family member which contains zəlet m tərkibində m hərfi olan ailə üzvünü seçin. Qardaşdır Brazada, yoxdur. Mom var, mom da. Ana. Grampa yoxdur, sistə yoxdur. Tərcümə edin. I have a role. Mənim bir xəttkeşim var. D variantı. Choose the school supply which contains the letter C. Tərkibində C hərfi olan məktəb ləvazmatını seçin. 1-ci şəkil defter kitabdır yəqin ki, şəkil kitabdır yəqin ki, book yoxdur, reza. Yoxdur pencil də var. də notebook yoxdur. Eee, make a sentence, cümlə qurun. My is, is də is demək. Deməli ki, bu mənim bacımdır. This is my sister. 2413 C variantı. Sizə correct variant, doğru variantı seçin. Deməli, deməli burdakı rəqəmləri ingiliscə deməlik, 5, 7, 9. Elə o da deyirik ki 579 D variantındadır. Kompleks dialogue, dialoqu tamamlayın. I am 9. Deməli, bundan nə soruşur ki, bu deyir mənim 9 yaşım var, deyir ki, sənin neçə yaşı var? How old are you? O da C variantındadır. Choose the correct variant, doğru variantı seçin. This is my Ali. Ali is 7. Bu mənim. Nəyim olar Ali? Alinin 7 yaşı varsa, qardaşım olar, atam olmaz, anam olmaz, siz də olmaz. Brazə. D variantı. Choose the correct variant according to the picture. Şəkli əsasən doğru variantı seçin. I have a pen. Mənim qələmim var. I have pens. Mənim qələmlərim var. I have a pencil. Mənim bir karandaşım var. I have colored pencils. Mənim rəngli karandaşlarım var. Görürük ki, çoxlu rəngli karandaşlar var. Ona görə D variantını seçərik. Keçdik məntiqə. Dairənin içində ulduzlar gəlir. Burada, burdadır birinci də, ikinci də bir addım irəliləyir. Burada olub üçüncü də bir addım irəliləyir. Burada olsa dördüncü də də deməli bir addım irəliləsə burada olacaq. Yəni B variantındakı kimi. 12-nin rəqəmlərini dəyişsək 21 olar. 35-də yerlərini dəyişsək 53 olar. 62-də yerlərini dəyişsək 26 olar. A variantı. Uyğun sözü tapın: saniyə, dəqiqə, saat, il, həftə, ay. Dəqiqədən sonra nə gələr? Zaman. Hansı zaman gələr? Saat gələr. Saniyə, dəqiqə sonra saatdır. Deməli A-nın yerində 15 var, B-nin yerində 22 var. Ona görə bu ifadədə A-nın yerinə 15 qoyuruq, üstə gəlir B-nin yerinə 22 qoyuruq. Sonra da 5-i çıxırıq 15-in üstünə 22, 37 - 5 32 o da C variantındadır. 16-dan 3 çıxsaq 13 eləyər, 13-ün üstünə 2 gəlsə 15 eləyər, 15-dən 3 çıxsaq 12 eləyər, 12-nin üstünə 2 gəlsə 14 eləyər, 14-dən 3 çıxsaq 11 eləyər. Deməli 3 çıxdı, 2 gəldi, 3 çıxdı, 2 gəldisə indi 2 gəlməyə növbəsində 11-in üstünə 2 gələrik. 13 B variantı. Cədvəl var. Baxaq Kəşişən ədədlər nə edilir? Məsələn, 4 ilə 12 kəsişdi 16 olsa, 4 ilə 12-ni toplasaq 16 eləyər. Deməli, burada kəşişən ədədləri topluyuruq. A-nı tapmaq üçün A 4 ilə onun kəsişdiyi yerdədir. 4 ilə A-nı topluyuruq, eləyir 14. B isə 3 ilə 12-nin kəsişdiyi yerdədir. 3-nü 12-nin topluyuruq, eləyir 15. 14-lə 15-i topluyuruq, eləyir 29. A variantı. Tərəzi var. 1 alma 2 limona bərabərdirsə 2 limonda de, burada 2 limonda təbii ki yenə 1 almağa bərabər olacaq. Sadəcə yerləri dəyişilibdi. Burada da deməli 1 alma olacaq. A variantım. Sözlər arasındakı əlaqəyə əsasən uyğun variantı tapın. Hava, təyyarə, su, təyyarə, hava nəqliyatıdır. Deməli biz su nəqliyyat növünü tapmalıyıq. Maşın olmaz, torpaq olmaz, gəmi olar. Nəqliyyat yox. Hecələri qarışdırılmış sözlərdə düzəldin və fərqli olanı tapın. Deməli, yerlərini dəyişsək, oktyabr alınır, sentyabr, noyabr, dekabr. Fərqli olan burda dekabırdır. Çünki sentyabr, oktyabr, noyabr payız aylarıdır, dekabr isə qış fəslinə aiddir. Murad, Emin və Nicatın yaşları 9, 10, 12-dir. Yaşca ən kiçik Emindir. Murad yaşca ən böyük deyil. Nicatın yaş neçə yaşı var? Yaşca ən kiçik Emindirsə, Eminin deməli 9 yaşı var. Murad yaşca ən böyük deyilsə, yəni 12 deyilsə, Muradda qalır 10. Deməli Nicata da qalır neçə? 12. D variantı. Bəli, 60 sualın sonuna gəldik çatdı. Ümid edirəm sizlər üçün faydalı oldu. Sağ olun, yeni videolarda görüşərik.